Əvvəla sizinlə tamamilə razıyam. Volkovun xəncərinin qaşı düşməzdi. Gəlib həmin o aksiya iştirakçılarının qarşısında biraz danışsaydı, biraz iki başlı sözlər desəydi, əvvəllər bunu eləyirdi. Güya ki, o, belə deyək də, mülayim müstəntiq olmuşdu, o pis zorakı müstəntiq də olmuşdu Rusiyanın müdafiə nazirliyi. Əvvəl belə manevrlər eləyirdi. Amma onu da eləmədi. Gəlib həmin o aksiya iştirakçılarına bir təsəlli sözləri desəydi, sonradan heç yerinə yetirməyəcəyi hansısa vədlər versəydi, xəncərinin qaşı düşməzdi. Heç olmasa, hökumət də bu aksiyaları sifətini saxlayaraq dayandırmış olardı. Amma onu da eləmədilər. Bilirsiniz niyə görə? Çünki xüsusilə bu son günlərdə Rusiya regionda, Cənubi Qafqazda mövqelərini gücləndirib. Bəli, bu təkcə Cənubi Qafqazla bağlı deyil. Bunu etiraf eləmək lazımdır ki, bu sonuncu səfərbərlikdən sonraki 318 min nəfər yenidən ruslar demək öz hərbçilərini səfərbər eləyiblər. Onları hal-hazırda silahlandırmaqla məşğuldurlar. Müəyyən qədər hələlik Ukrayna cəbhəsində sabitlik də yaradıblar. Özgüvənləri gəlib özünə. Biraz artıq mən onların talk show-larına baxıram. Rusiya politologlar, hərbi ekspertlər, Putinin özü artıq biraz özünə gəlmiş kimidirlər və Cənubi Qafqazda da situasiyanın onların xeyrinə işlədiyini görüb çox acımasız rəftar edirlər. Hərçənd ki, gərək Azərbaycan hakimiyyətini nəzərə alaydılar, bu şəkildə pərt etməyəydilər. Çünki Azərbaycan hakimiyyəti Azərbaycan xalqının %99-unun əleyhinə olmasına rəğmən Rusiyadakı Putinizmi özünə müttəfiq seçib. Bunu qiymətləndirməli idi Rusiya hakimiyyəti. Qiymətləndirmədilər. Hesab elədilər ki, Əliyev hakimiyyətinin borcudur. Heç nə əldə eləmədən elə Rusiyaya özünü müttəfiq kimi tanıtdırmalıdır. Növbəti məsələ bundan ibarətdir ki, bəli, mənim də diqqətimi cəlb elədi. Rusiyada hələlik hansısa hərbi ekspertlərin dili ilə başlayıblar bizi hədələməyə. Mən yada salmaq istəyirəm ki, Rusiya-Ukrayna müharibəsinin ilkin mərhələsində də biz belə şeylərə rast gəlmişdik. O zaman da başını vurmaqla hədələyirdilər. İndi də təzə bunların dırnaqarası ekspertləri peyda olub, hərbi plan irəli sürürlər ki, məsafədən Rusiya raketlər vasitəsilə Azərbaycanın neft, qaz, üstəlik enerji infrastrukturunu necə sıradan çıxarda bilər, Azərbaycana necə hansı böyük zərbələri vura bilər. Bizi açıq-aşkar hədələyirlər. Əziz həmvətənlər, görün kimi bizə müttəfiq elan edib İlham Əliyev. Güya ki, bunlar bizim müttəfiqimizdir. Allah heç kimi belə müttəfiq qismət eləməsin. Bəli, Azərbaycan açıq-aşkar təhdid olunur. Bu, əlbəttə ki, Azərbaycan hakimiyyətinin Rusiya-pərəst siyasətinin, Rusiya ilə müttəfiq olmaq siyasətinin açıq-aşkar siyasi iflasıdır. Gəlib hara çatdıq biz? Və nəhayət, sizinlə tamamilə razıyam ki, məhz bu səbəbdən indi Azərbaycanlıların Rusiya-Ukrayna savaşına da diqqəti dəfələrlə artıb. Bəli, biz münaqişənin əvvəlindən əslində Rusiya-Ukrayna savaşını diqqətdə saxlamışıq. Çünki biz fərqində olmuşuq ki, Rusiyanın imperiya olub olmayacağı, bütün keçmiş postsovet məkanında bizim kimi müstəqil dövlətləri əsarətə salmağının mümkün olub olmayacağı Rusiya-Ukrayna savaşında həll olunur. Biz bunu ilk gündən dərk eləmişik. Biz bunu ilk gündən xalqımızın əksəriyyəti olaraq dərk eləmişik ki, məhz Putinizmin Rusiyada məğlub edilməsi ilə dünyanın hər yerində demokratiyanın da önə açılacaq. Tək adam hakimiyyətlərinin çöküşü labid olacaq. Ona görə də əslində ilk gündən Azərbaycan xalqının böyük diqqəti var idi bu savaşa. Amma indiki yeni situasiyada, yəni Rusiya artıq çox açıq şəkildə müxtəlif rəsmlərinin dili ilə anti-Azərbaycan mövqelərini ifadə elədikcə, təbii ki, xalqımız biraz da böyük azarkeşliklə Ukrayna ordusunun qələbələrini arzuluyur, Rusiyanın imperiya ambisiyalarının bu savaşda məğlub edilməsini arzuluyur. Bu baxımdan mən son baş verən bir neçə pozitiv məsələyə diqqəti cəlb eləmək istəyirəm. Birincisi, Ukrayna-Rusiya savaşı ilə bağlı beynəlxalq güclər, ABŞ başda olmaqla qərb ölkələrinin koalisiyası çox mühüm, çox həll edici bir sıra qərarlar qəbul edib. Ən mühümü ondan ibarətdir ki, böyük yeddilər, yəni ABŞ, Avropa Birliyi ölkələri, Böyük Britaniya, Kanada, Yaponiya birlikdə qərar verdilər, elan elədilər ki, biz Putini məsuliyyətə cəlb edəcəyik. Diqqət edin, Putin məsuliyyətə cəlb olunmalıdır, yox.
Putin indi elədiklərinin məsuliyyətini daşıyacaq yox. Hansısa, deməli, tam olmayan, qeyri-müəyyən formalardan istifadə eləmədilər. Dedilər ki, biz Putini məsuliyyətə cəlb eləyəcəyik. Və paralel olaraq Avropa Birliyinin liderləri BMT-yə müraciət elədilər ki, məhz Rusiya rəhbərliyinin Ukrayna ilə savaşda törətdiyi hərbi cinayətləri araşdırıb ona qiymət verməkdən ötürü xüsusi hərbi tribunal yaradılmalıdır. Xüsusi hərbi tribunal. Artıq böyük yeddilərin ədliyyə nazirləri artıq bu istiqamətdə işə başlayıblar. Deməli, açıq-aşkar həmin o Ukraynanın dostlarının olduğu koalisiyada belə bir siyasi iradə var ki, nəinki Rusiyanın bu işğalçı müharibəsində qalib gəlməsinə imkan verməmək, üstəlik Rusiya hakimiyyətinin bu hərbi cinayətlərə görə məsuliyyətini labüd etmək. Bu, ən mühüm məsələdir, açığı. Avropa Birliyi 18 milyard avro pul ayırır 2023-cü il üçün. ABŞ hazırlaşır 38 milyard dollar ayırmağa 2023-cü il üçün. Bunlar da çox önəmlidir. Başqa mühüm siyasi qərarlar da var. Amma ən mühüm siyasi qərarın mən altını cızdım. Bu, həmin müharibə canilərinin mühakimə olunması üçün BMT xətti ilə, yəqin ki, Baş Məclisin xətti ilə xüsusi hərbi tribunalın yaradılmasıdır. Belə bir gündəliyin artıq mövcudluğudur. İkincisi isə böyük yeddilərin konsensusa gəlməsidir. Bu, çox mühüm siyasi qərardır. İkincisi, nəhayət, Rusiyanın nefti üçün yuxarı qiymət həddi müəyyənləşdi və yuxarı qiymət həddi müəyyənləşəndən sonra Rusiya nefti o qiymət həddindən də çox-çox aşağı qiymətə düşdü. Və indi yaxın vaxtlarda qaz üçün də belə bir qiymət həddi müəyyənləşəcək. Bu deməkdir ki, Rusiyanın müharibəni sonsuza qədər davam etdirmək üçün maddi resursları olmayacaq. Çünki baxın, hətta bu müharibə elində də bu qədər embargolardan sonra da Rusiyanın dövlət gəlirlərinin, büdcə gəlirlərinin 43% bu ilin 11 ayının yekunlarına görə yenə də neftdən, qazdan gəlir. Rusiya o qədər iqtisadiyyatı geridə qalıb ki, ancaq xam mal satmaqla məşğuldur, xüsusilə də neft-qaz. Ona görə də neft-qaz gəlirlərinin dəfələrlə aşağı düşməsi Rusiyanın müharibəni maliyyələşdirmə imkanından da məhrum eləyəcək. Və paralel olaraq, Qərb tərəfdaşları tərəfindən Ukraynaya nəhayət daha ciddi silahların verilməsi başlanıb. Bu yaxınlarda hamımızın xəbəri var. Artıq ABŞ administrasiyası Patriot hava hücumundan müdafiə sistemlərinin Ukraynaya verilməsini razılaşdırmaqdadır. Yəqin ki, yaxın aylarda, çünki o sistemi quraşdırmaq, hərbçilərin təlimini təmin etmək bir neçə ay vaxt aparacaq, yaxın aylarda Patriotlar artıq Ukrayna səmasının müəyyən hissəsini bağlayacaq. Paralel olaraq, digər müasir hava hücumundan müdafiə vasitələri, NASAMS-lar, deməli, hansıları ki, Norveçlə Amerika birlikdə istehsal ediblər. Almaniyanın ən müasir hava hücumundan müdafiə vasitəsi İRIS-T-lər və digər İtalyan, Fransız, başqa ölkələrin hava hücumundan müdafiə vasitələri Ukraynanı region-region, şəhər-şəhər mühafizə edəcəklər. Artıq Ukraynanın hava qüvvələri atılan Rusiya raketlərinin 85-90% qədərini vururlar. Son dövrlərdə İranın kamikadze dronlarının demək olar ki, iki hücumda heç biri yerə düşmədi salamat şəkildə, yəni zərbə vura bilmədi, onlar havada məhv edildi. Ukraynanın hava hücumundan müdafiə sistemi güclənir, Ukraynaya NATO aviasiyasının verilməsi ciddi şəkildə son mərhələdə müzakirə olunur, Ukraynaya uzaq vuran raketlərin verilməsi gündəmdədir, Ukraynaya qərb tanklarının, digər zirehli maşınlarının artırılaraq verilməsi, Ukraynanın daha uzaq mənzilli silahlarla təmin edilməsi gündəmdədir. Ona görə də istəyirəm biləsiniz ki, Azərbaycandakı o az sayılı bir neçə faiz Rusiya yanlıları ki var, onlar hələ də Rusiyanın bu işğalçı savaşda qələbəsini arzuluyurlar, hələ də Əl-Heydar Qarayevlərin vaxtı ilə Azərbaycan Xalq Cumhuriyyətini Rus Bolşeviklərinə satanların ruhunu yaşadırlar, o insanların ümid eləməyə heç bir əsasları yoxdur. Rusiya bu savaşda məğlub ediləcək, Rusiya öz sərhədlərinə çəkilmək məcburiyyətində qalacaq. Azərbaycan da daxil olmaqla bütün qonşularını dinc buraxmaq məcburiyyətində qalacaq. Ona görə də indiki zamanda biz nə etməliyik? İndiki zamanda hələ nə qədər ki Rusiya
həmin o özünün daxili sərhədlərinə qayıtmayıb, biz öz ölkəmizi post-Putin dövrünə, Rusiyanın artıq imperiya ambisiyalarının məhv olduğu, iflasa uğradığı dövrə demokratikləşməni gücləndirməklə hazırlaşmalıyıq. Azərbaycan hakimiyyəti indi tamamilə səhv yoldadır. Bu barədə yəqin ki, biz sonrakı suallarda danışa bilərik.